Balakən rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri kompleks əməliyyat tədbirləri nəticəsində Zaqatala Dövlət Təbiət Qoruğunun Balakən rayonu Qatex kəndi ərazisində 4 saylı dolayında rayonun meşə bərpası və mühafizəsi müəssisəsində meşə nəzarətçisi vəzifəsində işləyən Saxrayev Arif Tacəddin oğlunun həmkəndlisi Həmzətov Seyfəddin Sədrəddin oğlu ilə əlbir olaraq həmin dolayın 4 ayrı-ayrı ərazilərində əkib aqrotexniki qaydada qulluq etdiyi 781 ədəd çətənək yolları və onların həmin ərazidə satış məqsədi ilə hazırladıqları 25 kilogram 175 qram qurudulmuş marihuana tərəfimizdən aşkar olunaraq maddi sübut kimi götürülmüşdür. Həmin əməliyyat tədbirlərinin davamı olaraq Saxrayev Arif Tacəddin oğlunun rayonun Mahamalar kəndində yerləşən evinə və həyətiyanı sahəsinə baxış keçirilərkən onun evindən təmiz çəkisi 277 qram olan qurudulmuş marihuana qanunsuz əldə edib saxladığı odlu silah və sursatlar aşkar olunaraq götürülmüşdür. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.3, 237.2.1 və 237.2.3-cü maddələrlə cinayət işi başlanılaraq istintaq aparılır. Hər iki şəxs barəsində Balakən rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir.